Ey çeken həsrəti hicran fani dünyada vəslə sanma yetir aşıqlər anı dünyada boş yerə gözləmə sahib zamanı dünyada istəyirsən əgər ey bəndə ol gözəl gəlsin çarəsi bax bundan cağbıdır düzəl gəlsin Doldurubsan namazın gündəlikinə qaibini Bilməyirsən əməlin müstəhəblə vacibini Hansı üzlə çağırırsan zamanə sahibini Səsləyib sən belə yüz yol desən də gəl, gəlməz Olmasa gördüyün işlərdə düz əməl gəlməz Sən duayı fərəci Söylə dilbərin gəlmir Lütf edib bir sənə ol mahi mənzərin gəlmir Bi əməl sən deyə nazəndə sərvərin gəlmir Gəlsə höccət üzünə Baxmağa üzün gəlməz Səndən ötürü alıb Allahdan ol izin gəlməz Vermisən qəlbini şeytana sən deyib gülsün Varmı bir kimsə səni Söylə bəxtəvər bilsin Çox da gəl gəl demə kim Sahibə zaman gəlsin Haqqı ey xanəsi viranə Gəlməsən gəlməz Bunca sən dinə və imanə gəlməsən Gəlməz Bu fəna mülkünə aldanma Gəl düzəl səyyar Gör yazırsan kimin haqqında sən qəzəl Səyyar Nə yazırsan ağa haqqında yaz gözəl Səyyar, lütf edib bəlkə bu yazdığına məhliqa gəlsin İczilə qeybəti kübradan et dua gəlsin İczilə qeybəti kübradan dua edək ki, ağamız zuhur eləsin inşallah